Sevgiyle, el ve el birliğiyle düşmənlərə qarşı mübarizədə yurdumuza sahib çıxdıq. Biz o sevgini iliyimizdən, qanımızdan hiss edərək yaşadıq. İnsan sevdiyinə qovuşmağı necə həsrətlə gözləyirsə, biz də o eşqlə sevdik, uğrunda ölməyə tələsdik. Faiq Mehdioğlu Adgüzəlov 24 yaşlı bu gənc nə yaşamışdı ki? Bu yeni yetmə yaşında, bu yeni yetmə vaxtında namusumuzu, izzətimizi, şərəf və heysiyyətimizi qorumaq üçün həyatın parıltılarını aldırmadı. Vətən üçün ölmək qəhrəmanın ölümü deyil, ölümün qəhrəmanlığıdır. Faiq də onu, ona yaraşanını seçdi. Çünki qutsal dəyərlər uğrunda şəhid olmaq hər kişiyə deyil, hər kişiyə nəsib olur. Onlar vücudlarını sipər edib, qanları ilə vətənimizin mülkiyyət hüququnu yazdılar. Faiq 1 sentyabr 1996-cı ildə Yevlağın Nemətabad kəndində doğulmuşdu. Yaşıdları kimi oynayır, qaçır, qoşur, xoşbəxt uşaqlığını yaşayırdı. Ailədə 3 qardaş idilər. Emin son beşiyi Faiq idi. 3 oğul atası Mehdi kişi 1-ci Qarabağ müharibəsinin veteranı idi. Müharibənin nə demək olduğunu o yaxşı bilir. Torpaqlarımızın uzun illər işğal altında olması, şərəf və heysiyyətimizin yağı əyaqlarının altında əzilməsi onun canını yandırırdı. Və böyüklüyü uşaqların içi də hərbiçi oldu. Faiq orta məktəbi 2014-cü ildə bitirib, humanitar kollecə daxil oldu. Gələcəkdə həyata keçirmək istədiyi arzuları, xəyalları vardı. Lakin təhsilini yarımçıq qoyub, hərbi xidmətə yollandı. Vətən borcunu yerinə yetirdikdən sonra həyatını həmişəlik həbs sənətinə bağladı. Bir örnək atası böyük qardaşları idisə, digər içindəki ərdlik, ərdəmlik millətinin əzilən qürurunun üsyanı idi. Hərbi geyim ona çox gözəl yaraşırdı. İlk vaxtlar insailə hərbi hissədə xidmətə başlayır. 2018-ci il 20-ci illərdə orduda atəş açma üzrə keçirilən yarışlarda birinci yeri tutur. Bundan başqa idmanın qaçış, hündürlükdən tullanma, digər növləri üzrə yarışlarda ilk yerləri qazanır. Hərbi hissəyə metal, medal, kubok, fəxri fərmanlar ailəsinə sevinç, qürur, güvən gətirir. Azərbaycan və Qazaxıstanda keçirilən yarışlarda yüksək nailiyyətlər əldə edir. 2020-ci ildə Bolqarıstanda keçiriləcək yarışlarda iştirak etmək üçün təlimlərə qatılsa da, sentyabrın 27-sində başlanan vətən müharibəsi Faiqin bu səfərdən imtina etməsinə səbəb olur. Qardaşları Mikail və Müşfiq kimi ilk gündən döyüşlərə qatılır. O, qumbaratancı idi. Göran boyun, Dabqara qoyunu, Tərtərin talı, Su qovuşan kətləri və Murovun dağ ətəyi istiqamətində gedən döyüşlərə qatılaraq mərdliklə vuruşurdu. Murov dağ döyüşlərində düşmənin bir neçə tank və zirehli maşınını sıradan çıxardıb, ordumuzu qələbəyə yaxınlaşdırırdı. Hər dəfə evə zəng edəndə anasına ürək-dirək verirdi. Ana, vaxt olacaq, oğlunla fərq edəcəksən. Bax, səni azad etdiyimiz torpaqlarda qarış-qarış gəzdirəcəm. Sənin borcun vətən üçün oğul böyütmək, mənim borcum isə bu vətəni qorumaqdır. Qürurlandırmışdı anasını. Faiqin nəşi Nemətabada gətiriləndə bütün kənd yaxın el oba orada idi. Can ayana, bu baxışlarda nələr yox, bu baxışda yoxa çıxıb diləklər, bu baxışda zaman da yox, məkan da yox, bu baxışda itib bütün mizanlar, bu baxışda dünya çöküb üməklər, bu baxışda yelkən də yox, sükan da yox. Dərddən heykələ dönmüş Sevil ananın kədər dolu gözləri nələr demirdi. Şəhidin bibisi Zöhrə Adgözəlova, Mədəniyyətçilər Həmkarlar İttifaqının Yevlax rayon komitəsinin sədri, Yevlax şəhər yaradıcılıq evinin direktorudur. Yaxınlarına müharibə düz 6 nəfər igid yola salmışdı. Faiq, Sahil, Sərxan şəhid olmuş, qardaşı oğlu Tural hərbi əmri yerinə yetirərkən gözünün birini itirmiş, Müşfiq isə insailə hərbi hissədə peşəsini davam etdirir. Şücayətləri ilə müharibədə ad qoyub gəlmişdilər. Zöhrə xanım gözyaşları içində deyir, Faiq, bu igid bala tez-tez mənə zəng edərdi. Arada məhv etdiyi erməni tanklarından danışıb deyərdi. Bibi, atalarını yandırırıq bu dağların. Sonuncu dəfə oktyabrın 8-də Mehdi Su qovuşuna gedir və növbəti döyüşə hazırlaşan Faiqlə görüşür. Bu, demək ki, onların son görüşü oğlundan eşitdiyi son sözlər olur. Ata, özünüzdən müğayət olun. Məndən də qətiyyən narahat olmuyorum. Tezliklə, qələbə ilə qayıtacağam. Elə həmin gün gözünün acısını alırmış, axı növbəti döyüşə gedəcəkmiş.
Onu yuxudan oyadan əskərə elə gözəl yuxu görürdüm ki, şəhid olmuşdum qardaş, şəhid deyə sevinclə bildirdi. Ertəsi gün, oktyabrın 9-da qanlı döyüşlər davam edirdi. Pike həmin gün qəhrəmanlıqla döyüşürdü. Amma həmin gün su qovuşanda aldığı ağır yaradan qəhrəmanlıqla şəhid olur. Oktyabrın 10-da Yevlax Şəhidlər Xiyabanında dəfin olunur. Deyirlər, zaman hər yaranı sağaldır. Bəlkə də elədir, amma bu fikrə ən doğru münasibət yurdun Pak kimi oğulları, analarının yanan ürəkləridir. Yaraları sağalır mı? Son nəfəslərinə qədər onları dağlayır mı? Analar daha yaxşı bilirlər. Bir zamanlar anası torpağı qorumağı oğluna əmanət etmişdi. İndi isə oğlunu torpağa əmanət edir. Adgözəlov Payıq Mehdoğlu ölümündən sonra Azərbaycan Respublikasının prezidenti, Silahlı Qüvvələrin Ali Başkomandanı Cənab İlham Əliyevin sərəncamı ilə igidliyə görə, vətən uğrunda və su qovuşanın azad olunmasına görə medalları ilə təltif olunmuşdur.